Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi tərəfindən aparılmış araşdırmalar nəticəsində bəzi vətəndaşlar tərəfindən 8103 SMS icazə sistemi ilə bağlı sui-istifadə hallarına yol verildiyi aşkarlanıb. Bununla bağlı xidmətin fəaliyyətində dəyişiklik edilib. Məyən olunub ki, cavabın qısa müddət ərzində gəlməsindən sui-istifadə edən bəzi vətəndaşlar evdən çıxarkən deyil, yalnız polis yoxlama məntəqələrinə yaxınlaşarkən SMS-ə müraciət ediblər və xatırladım ki, 99.4% müraciət 1 dəqiqə ərzində cavablandırılıb. Qeyd olunanlar ə, nəzərə alınaraq 8103 SMS icazə sisteminin fəaliyyətində dəyişiklik edildi. Belə ki, artıq vətəndaşlar tərəfindən müvafiq kod üzrə müraciət olunduğu zaman cavab SMS-i 15 dəqiqə ərzində gələcək. Eyni zamanda Etəbib mobil tətbiqi vasitəsilə edilən bu cür müraciətlərə isə 5 dəqiqə ərzində cavab təmin olunacaq. Vətəndaşlar yaşayış yerini yalnız müsbət cavab aldıqdan sonra tərk edə bilərlər. Vətəndaşların müraciətinə gələn cavab SMS-ində icazənin qüvvədə olduğu müddət göstərilir. Və statistik göstəricilərə gəlincə, evdən çıxmaq istədiklərinə dair vətəndaşlar tərəfindən icazə əldə etmək üçün bu müddətdə SMS ilə 8103 qısa nömrəsinə 3 milyon 475 min SMS göndərilib ki, bunlardan da təqribən 22 faizi adiyyatı olmayan məzmunla bağlı göndərildiyindən təsdiq cavabı almayıb.